Nizami Gəncəvi Beynəlxalq Mərkəzi Nizami Gəncəvi dəyərlərindən bütün dünya ölkələrinin bəhrələnməsi üçün çalışır. Bunu realla eksklüziv müsahibəsində Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin direktoru İsmail Sərağeldin deyib. NGIBM, yəni Nizami Gəncəvi Beynəlxalq Mərkəzi dedikdə burdakı beynəlxalq sözünü vurğulamalıyıq. Çünki bu mərkəz ölkələrin indiki və sabik liderlərinin Elmi akademik fəaliyyəti ilə tanınan şəxslərin böyük şəbəkəsini qurur. Bu şəbəkə müasir dünya məsələlərini nizaminin dəyərləri əsasında müzakirə edir. Məktubumuzun sərrlövhəsində də baxas görərsiz ki, biz müxtəlif fikirlərə, dialoqlara və qarşılıqlı anlaşığa açıq olan beynəlxalq təşkilatıq. Dialog and understanding. Hamsədir, bundan başqa Nizami Gəncəvi ilə çərçivəsində keçirilməsi nəzərdə tutulan tədbirlərdən və ənənəvi Qlobal Bakı forumundan danışıb. Təşkilatın bu ilki planlarına gəlincə isə müxtəlif agentliklər, Mədəniyyət Nazirliyi ilə birlikdə müəyyən yerli tədbirlər keçiriləcək. Beynəlxalq miqyasda bir neçə tədbir, o cümlədən ən böyük tədbir olan Qlobal Bakı Forumunun keçirilməsini nəzərdə tuturuq. Bu forumu son 7 ildir ki hər il keçiririk. Təkçə ötən il COVID pandemiyası ilə əlaqədar olaraq tədbiri keçirmək mümkün olmadı. Ümid edirəm ki bu il baş tutacaq. Tədbirdə dünyanın iqlim dəyişikliyi, yoxsulluq, acılıq kimi problemləri də daxil olmaqla müxtəlif məsələləri gündəmə gətirəcəyik. Ümid edirəm ki Nizami ilə bağlı ikil ciltli kitabın təqdimatı da olacaq. Həm də Beynəlxalq İctimai Nizam haqqında daha çox məlumatlı olması üçün ingilis dilində də kiçik kitab nəşr edəcəyik. General public internationally in English so that they know more about Nizami as well.